Türk ağsaqqalları arasında əlaqələrin inkişafı ictimai birliyinin üzvləri milli qəhrəman Yuri Kovalyovun şəhadəti ucaldığı gün münasibətilə onun adını daşıyan 229 nömrəli tam orta məktəbdəki büstünü ziyarət ediblər. Missiyası xəbər verir ki, ziyarətdə Türk ağsaqqalları arasında əlaqələrin inkişafı ictimai birliyinin idarə heyətinin üzvləri, Yeni Azərbaycan Partiyasının Nizami rayon təşkilatının milli qəhrəmanları tanıtma ictimai birliyinin təmsilçiləri, ictimaiyyət nümayəndələri, Yuri Kovalyovun döyüş yoldaşları, ailə üzvləri, eləcə də məktəb rəhbərliyi və şagirdlər iştirak edib. Tədbirdə Türk ağsaqqalları arasında əlaqələrin inkişafı ictimai birliyinin sədr müavini Eyvaz Hümbətov, 229 nömrəli məktəbin direktoru Vüsalə Məmmədova, milli qəhrəmanın ailə üzvləri, eləcə də digər şəxslər çıxış edərək qeyd ediblər ki, Yuri Kovalyov kimi qəhrəmanlarımızın göstərdiyi şücaət Azərbaycan xalqının yaddaşında daim yaşayacaq. Yuri Kovalyov həm də mənəviyyət və vətənpərvərlik nümunəsi idi. Onun fədakarlığı bu günün gəncləri üçün örnək olmalıdır. Belə tədbirlər qəhrəmanlarımızın xatirəsinin yaşadılması və gələcək nəsillərə ötürülməsi baxımından olduqca əhəmiyyətlidir deyə çıxış edənlər vurğulayıb. Tədbir məktəbin şagirdləri tərəfindən hazırlanan bədii kompozisiya və ədəbi bədii çıxışlarla davam edib. Sonda iştirakçılar qəhrəmanın büstü önünə və 2-ci Qarabağ müharibəsi şəhidlərinin xatirəsinə qoyulmuş əbidə önünə gül dəstələri düzərək onların əziz xatirəsini yad ediblər. Qeyd edək ki, məktəbdə həm Yuri Kovalyovun büstü, həm də 2-ci Qarabağ müharibəsi şəhidlərinin xatirə abidəsi Missiya Media qrupunun sosial layihələri çərçivəsində ərsəyə gətirilib. Milli qəhrəmanın adını daşıyan məktəbdə oxumaq mənim üçün fəxrdir. Yəni mən çox sevinirəm ki, bu cür gözəl məktəbdə oxuyuram. Yuri Kovalyov kimi gözəl milli qəhrəman, Yuri Kovalyov kimi cəsur milli qəhrəmanın adını daşıyır bu məktəb. Yəni mən məktəbimizlə fəxr edirəm. Mən fəxr edirəm ki, Yuri Kovalyov adına bir məktəbdə oxuyuram. Əlimdən gələni ən yaxşısını eləməyə çalışacağam. Böyüyəndə də onun kimi mərd olacağam. Seyranə Quliyeva, Təbriz Quliyev, Heydər Həsənli, Missiya TV.